Salamlar, kanalıma hoş geldiniz. Hər birinizi belə soyuqlu, yağışlı bir havadan salamlayıram. Necəsiz qızlar? İnşallah ki, hər biriniz yaxşısınız. Qızlar, havaya baxın, necə soyuq, yağışlı. Bir neçə gün bundan öncə hava necə qəşəng idi, isti. Adam istəyirdi ki, qısa qolda gəlsin. Ancaq artıq neçə gündür ki, havalar soyudu, 2 gün idi, küləkli idi. Bugün də belə yağışlı, soyuq. Saat qızlar hal-hazırda 6-ya işləyir. Mən nədənsə tənbəllik etdim. Səhərdən heç vlog başlatmadım. Hava belə olanda adam heç iş görmək istəmir. Heç niyə həvəsi olmur. Belə yoldaşım zəng etdi ki, Camalı mən götürəcəm. Hava yağışlıdır, soyuqdur. Bir də avtobusla gəlməyən. Mən də deyirdim ki, gedərəm uşağın dalınca. Çünki çətir aparmayıb. Dedim, uşaq yağışa düşməsin də. Gedim dalınca. Və sağ olsun, yoldaşım tez çıxıb, dedi ki, bəs nə hazırlayırsan axşama? Dedim, hələ heç nə fikirləşməmişəm sözün açığı, bilmirəm nə hazırlayacağım. Deyir, bax da, deyir, yağışlı havadır, səncə nə hazırlamaq lazımdır? Elə o anda bildim ki, yoldaşımın ürəyi sürhüllü istəyir, çünki belə havalarda, yəni ən sevdiyi yemək sürhüllüdür. Belə sümüklü ətləri asmışam, yaxşı-yaxşı pişsin, suyu çəkilsin, az hazırlayacağım, çünki bizdə uşaqlar sevmirlər sürhüllünü elə də. Mən də bugün yiyə bilməyəcəm. Çünki bugün təmizləyici günüydü. Yalnız bir qidadan istifadə etmişəm. Bugün seçimim tərəvəz salatı olub. Belə qəşə tərəvəzləri qarışdırdım. Salat hazırladım. Onu yemişəm bütün günü. Belə azca bir xəmir yoğurmuşam. Yoldaşıma yetdiyi hazırlayacağım. Elə bir anda dedim ki, vlog başladım. Bilmirəm də bunu axırın gətirə bilərəm vlogu. Gətirmərəm bugünləri. Dedim az da olsa bugünləri çəkiliş edim. Belə qızlar da uzun uzadı çəkmərəm. Çünki bir neçə dəfə artıq kanalımda sürhüllü var. Sonda belə hazır formasını sizlər üçün çəkərəm. Uşaqları da qızlar toyuq kotleti hazırlayacağım. Belə biraz toyuğun döş hissələrindən saxlamışdım. İndi bunu sümüyündən ayırım, çəkim. Mən heç vaxt hazırlayan deyildim toyuqdan kotlet. Ancaq bu 2 dəfə hazırlamışam son vaxtlar. Ömər çox sevdi, çox xoşu gəldi Ömərin. Elə deyir ki, hazırlayanda ancaq elə toyuqdan hazırla, çox xoşuna gəldi. Ona görə dedim, uşaqlar onsuz da sürhüllü istəməyəcəklər. Bu hazır döşətlər var. Onları çıxartdım. İndi çəkim, qəşəyim. Onlara da kotlet edeyim. Artıq ətimi çəkdim, qızlar. Deyim ki, bu dəfə kotleti fərqli üsulla hazırlayacağım. Bundan öncə hazırlayanda bunun içərisinə soğan və yumurta qatmışdım. Yalnız duz istiyordu. Ancaq bu dəfə YouTube-dan baxdım. Dedim, bəlkə başqa cür hazırlayayım. Uşaqlara da fərqli olsun. Baxdım ki, bir bacımız öz kanalında deməli, mayonez, un, yumurta, pul biber və duzdan istifadə edərək hazırladı. Dedi ki, uşaqlar bunu çox sevirlər, çox bəyənəcəklər yeyən uşaqlar. Ona görə bu da mənim diqqətimi çəkdi. Dedim, qoy, bugün mən də belə hazırlayam. Görək, bu dəfə daha da necə olacaq, uşaqlar necə bəyənəcəklər, əvvəlki kimimi, yoxsa belə. Ona görə dedim, sizlər üçün də çəkim ki, içərisinə nələr tökürəm. İstəsəz, sizlər də belə hazırlayarsanız, indi dadını da uşaqlardan soruşub sizlərə deyəcəm ki, dadı necə idi. İndi bunları qarışdıram, qəşək sonra hazırlayım. Qızlar, kotletinin görünüşü belə oldu. Çox da səliqəli eləyə bilmədim. Çünki xəmir sulu olur. Ona əllə yəni forma vermək olmurdu. Ancaq qaşıqla tökmüşəm yağın içərisinə. Belə ancaq bu qədər forma verə bildim. İnşallah dadı tam yaxşı olar. İndi qızarsan, görək sonda uşaqlar bəyənəcəklərmi? Ancaq deyim ki, qızlar, mən mayonezi az vurdum, çünki evdə mayonezim yox idi. Elə son olanını da kotletin içərisində tökdüm. Əslində, yəni mayonez xanım orada çox vurmuşdu, bir 4 xörək qaşığı vurmuşdu. Məndə yəqin ki, bir xörək qaşığından biraz artıq olardı. Belə, indi qızarsan, görək necə olur. Kotletim artıq hazırdır. Belə qoydum uşaqlara. İndi Camal yeyir. Yesin görək, dadı necədir. Belə qəşək dişdə yeyir Camal. Görək, dadını denən xalalara görək necədir dadı. Bu dəfə soğan qatmamışam. Necədir? Yaxşı. Yaxşıdır, dadlıdır. Hiss olunur, fərqlidir. Hə? İçərisində soğan qatmadım. Belə un, yumurta, belə.
Pişib, yaxşıdır içi də. Qırt-qırtdır. Hə, un vurmuşam deyə qəşən belə qırt-qırt olub. Belə qızlar. Əsas odur ki, uşaqlar bəyəndilər. Axşama yeməkləri oldular. Dedim Ömərdən də soruşum. Camal videonu dayandırandan sonra deyir ki, ana doğrudan deyir, həqiqətən də deyir, çox qəşəngdir deyir, qırt-qırtdır. Ömər necə addadır? Yaxşı. Yaxşıdır, bəyəndin. Camalın çox xoşuna gəldi, sənin də. Hə? Camal Ömər ümumiyyətlə sevir toyuğun katletini. O da bəyəndi. Hə, yeyin, sizə nuş olsun. İndi idmana gedəcəklər, yeməklərini yesinlər. Əslində qızlar çəkməyəcəkdim, ancaq bir anda ağlıma gəldi ki, yeni qoşulan bacılarımız var. Onlar bilməzlər ki, sürhüllü nədir. Dedim, qoy onlar üçün də göstərim ki, biz necə hazırlayırıq, necə çəkirik sürhüllünü. Dedim, belə bir-iki dənə göstərim. Belə qızlar, xəmri oxlu ilə açmışam, belə. Bundan kəsdim, əlimdə yumruladım onu, belə uzun-uzun kəsmişəm. İndi... Bəlkə göstərirəm sizlərə. Belə kəsəndən sonra, baxın, belə formada barmağımızla çəkirik. İndi düzdür, mən çox da yəni, yaxşı bacarmıram. Bacardığım qədər çəkirəm. İndi bir dənəsini göstərim. Baxın, belə qoyuram əlimə və çəkirəm. İndi telefonla rahat olmayacaq. Bir də tripodu gətirmədim. Yəni, belə çəkirəm. İndi qoy çəkim. Hə, baxın, qızlar, belə. Belə alınır, suyu qoymuşam qaynamağa, duzunu da tökəcəm qaynayandan sonra atacam bunları suyun içərisinə. Sonra da o ətin suyuyla onu şorbalayacam. Artıq ətimin də suyu hazırdır. Belə balaca qazana tökdüm, sümükdən ayırdım ətləri. Tək yoldaşım yiyəcəyi üçün ona görə az hazırladım. Belə ətlərdir, bir də suyudur. Qəşən bu suyunu da süzdüm, süzgəçdən ki, bütün sümükdür, soğandır, pomidordur, hamısı atdım ki, belə suyun içərisində sümüklər olmasın. Artıq belə, bu da hazırdır. İndi tez-tez bunları çəkim, sayla çəkəcəm, çünki bir 60 dənə, 70 dənə çəkəndə yoldaşıma bəs edir. İndi tez-tez hazırlayayım. Qızlar, artıq sürhüllü hazırdır. Dedim, sonda hazır formasını da sizlərə göstərim. Çünki yeni qoşulan bacılarımız var. Onlara bəlkə maraqlı olar. Bunu mən yaş ətli hazırlamışam. Ancaq ən dadlısı təbii ki, quru ətlə olandır. Yəni, qaxacılı sürhüllüdür. Belə sarımsaq turşu ilə yeyilir. Belə, qızlar, göz haqqınıza halal edin. Belə... Yeni gündən hər kəsi salamlayıram. Əziz bacılarım, mən səhər oyanandan heç cürə vlogumu hazırlaya bilmirəm ki, paylaşım edim. Çünki səhər durandan baxdım ki, telefonumun səs hissəsi xarab olub. Heç bir səsə qulaq asa bilmirəm, səs ata bilmirəm. Nə videoların səslərinə qulaq asa bilirəm, nə çəkmişəm, nə eləmişəm ki, vlogumu hazırlayam. Axır ki, səhərdən hələ indi saat 3 olur. Mənim telefonumun səs hissəsi düzəldi. Arada belə olurdu. Ancaq uzun zamandır ki, xarab olmurdu. Ona görə mən də heç bir ustaya göstərmədim ki, artıq düzəlib. Ancaq gərək hökmən düzəldim. Çünki belə çəkiliş edə bilmirəm, vlogumu hazırlaya bilmirəm. Mənim üçün çətin olur. Artıq vlogumu hazırlayanda baxdım ki, son videomda, sizlərlə sağollaşdığım videomda səsim heç cürə çıxmır. Demək ki, axşamdan artıq səs hissəsi xarab olub, mən də bilməmişəm. Ona görə də dedim burada sizlərə həm məlumat verim, həm də sizlərlə sağollaşım. Qızlar, düzdür, çox az bir şey çəkmişəm. Çünki vlogu gec başlatdım, axşam üstü başlatmışam. Dedim, az da olsa qoy paylaşım edim, vlogu vloga qatmayam. Onu paylaşım, inşallah yeni vlogu başladaram. Belə qızlar, inşallah az da olsa, qısa da olsa vlogum sevərək, bəyənərək izləyərsiniz. Bəyəndiyiniz vloglardan olar. Əlimdən gəldiyi qədər gecədə başlasam da çəkməyə çalışdım sizlər üçün.
Özünüzə yaxşı baxın. İnşallah gələn vlogda görüşərik. Hələlik.